Так. Я не знаю, хто там віджимає танки, щось таке, но ми джави вертольот. Ukrayna silahlı qüvvələrinin 28-ci briqadasının döyüşçüləri işğalçıların istifadəsində olmuş döyüş helikopterini əldə edib. Döyüşçülər helikopterin vaxtilə Ukrayna ordusuna məxsus olduğunu, lakin düşmən ordusunun onu ələ keçirə bildiyini deyib. Перший батальйон 28-ма бригада. Вертольот, схоже, він був український. Тепер ми його повернули в рідну гавань.